Bakıda mayın 1-i gündüz, Abşeron yarımadasında isə mayın 2-si ara bir yağış yağacağı, yarımadanın bəzi yerlərində intensivləşəcəyi gözlənilir. Yeniyavaz.com xəbər verir ki, bu barədə Milli Hidrometeorologiya Xidməti xəbərdarlıq yayıb. Azərbaycanın rayonlarında mayın 3-ü gündüzə dək qeyri-sabit hava şəraitinin davam edəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə intensiv olacağı, şimal və qərb rayonlarında dolu düşəcəyi gözlənilir. Qərb küləyi əsəcək, ayrı-ayrı yerlərdə ara bir 15-20 mm güclənəcək. Çaylarda sululuğun artacağı ehtimal olunur.